Şəmkirdə silahlı insident baş verib. Yeznə qayın arasındakı mübahisə güllələnmə ilə nəticələnib. Təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 15 olan buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Amerika Birləşmiş Ştatları Ukraynada nüvə başlıqları yerləşdirəcək. Mikhailo Podolyak hər kəsi düşündürən suala cavab verdi. Başıyla öz-özdən küsürdülər, amma yerdə qayın dalaşmırlar. Şəmkirdə qohumlar arasında mübahisə düşdü. Bir nəfər güllələndi. Bir həftənin ərzində 50 qəpik bir, 40 qəpik bir, 1-2 madıcan fərq edirdi. Onun bahalaşması çörəyin qiymətinə təsir edəcək. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyevin Tacikistan Prezidenti İmomali Rəhmon ilə geniş tərkibli görüşü keçirilib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Daha sonra dövlət başçıları mətbuata bəyanatlarla çıxış ediblər. Prezident İlham Əliyev Euronews telekanalına müsahibə verib. Dövlət başçısı aprelin 26-sında Almaniyanın paytaxtı Berlində keçirilən 15-ci Petersburg İqlim Dialoğunun yüksək səviyyəli segmentində iştirakı zamanı telekanalın suallarını cavablandırıb. Prezident Əliyev, sizinlə söhbət etmək həmişə olduğu kimi çox xoşdur. Biz Berlində Petersburg İqlim Dialoğu tədbirindəyik. Bu, həqiqətən də COP29-u aparan yolun başlanıcıdır. Yəqin ki, komandanız çox həyəcanlıdır. Bu ilki COP-dan nə gözləyə bilərik, hansı məsələlər icra olunacaq və sadəcə müzakirə olunmayacaq? Biz bütün tərəflərin özlərini rahat hiss etdiyi bir mühit yaratmaq istəyirik. Bizim qoşulmama hərəkatında körpü rolunu oynamaqda böyük təcrübəmiz var. Bildiyiniz kimi hərəkata 4 il sədrliyə etdik. Hesab edirəm ki, 120 üzv ölkə ilə biz həqiqətən də böyük tərəqqiyə nail olduq. Biz Avropa İttifaqına üzv olan ölkələrlə fəal işləyirik. Bugün konferansda dediyim kimi, üzv ölkələrin 9 ilə strateji tərəfdaşlıq haqqında bəyannaməni imzalamışıq və qəbul etmişik. Digər sözlə, Qlobal, Cənub və Qərb və iqlim dəyişikliyi məsələlərinin öhdəsindən gəlmək üçün birlikdə bu prosesdə necə iştirak etməliyik, həmrəyliyi, ortaq məsuliyyəti necə gücləndirməliyik və iqlim dəyişikliyi məsələləri ilə bağlı müəyyən inamsızlığı necə azaltmalıyıq. Çünki siz fərqli ideyaları, fərqli fikirləri bilirsiniz. Qazıntı yanacağı ideyası ötən il Birləşmiş Ərəb Əmirliyində keçirilən COP28-də üstünlük təşkil edirdi. Bilmək istərdim ki, sizin fikrinizcə, COP tarixində qazıntı yanacağı hasil edən ölkənin dəyişikliklərinin edilməsi və keçid prosesində aparıcı rola malik olması müsbət hadisə olaraq qiymətləndirilirmi? Biz məhz buna nail olmağa çalışırıq. Konferansda verdiyim mesajlardan biri də o idi ki, bizi malik olduqlarımıza görə mühakimə etməyin. Bizi onlarda necə istifadə etdiyimizə, gündəmimizə görə mühakimə etməyin. Avropadakı, qoşulmama hərəkatındakı iştirakımızla bağlı dediklərindən əlavə həmçinin bir məsələni də anlamaq vacibdir ki, biz həm də OPEC Plus üzv ölkəsiyik. Biz COP-dan əvvəl daha çox maliyyələşməni təmin etmək üçün Azərbaycan və neft hasil edən digər ölkələrin hansı əlavə töhfələri ola bilər kimi həmrəylik paketini yaratmaq üçün bir çox neft hasil edən ölkələrlə işləyirik. Hesab edirəm ki, neft hasil edən ölkələr, xüsusilə neftin qiyməti yüksək olanda problemin öhdəsindən gəlmək üçün daha çox ödəniş etməli və daha çox töhfə verməlidir. Hesab edirəm ki, həmrəylik maliyyələşmənin və necə uğur qazanacağımızın ayrılmaz hissəsidir. COP29-un davamlı mirası olaraq nəyi görmək istərdiniz? Əgər yaşıl dünyaya doğru əlavə və davamlı olan konkret addımlar ata bilsək, bu ən vacib miras olacaq. Eyni zamanda bildiyiniz kimi, COP üçün yeniliyi olan bir təşəbbüs bizim tərəfimizdən irəli sürülmüşdür. Üçlük, üç ölkə mexanizminin yaradılması. Burada məqsəd bu üç tərəflə əməkdaşlıq formatını yaratmaq üçün Birləşmiş Ərəb Əmirliyinin, Azərbaycanın və sonra Braziliyanın təcrübəsindən istifadə etməkdir.
Çünki hər üç ölkə müxtəlif regional, iqtisadi, siyasi və s. məsələlərdə iştirak edir. Beləliklə, biz qarşılıqlı səylər, həmrəliyi göstərməli, bir-birimizi günahlandırmağı dayandırmalıyıq. Neft olmayan ölkələr nefti olan ölkələri ittiham etməməlidir. Kiçik və inkişaf etməkdə olan ölkələr inkişaf etmiş böyük ölkələrə siz iqlim fəlakətinə görə məsuliyyət daşırsınız deməklə onlara qarşı tələblər irəli sürməməlidir. Beləliklə, bu diplomatiyadır, siyasətdir, maliyyədir və əlbəttə ki, ev sahibi ölkəsi kimi biz bunun üçün bir platforma yarada bilərik. Cənab Prezident, sizinlə söhbət etmək xoş edir. Çox sağ olun. Qarabağa böyük qayıdış davam edir. İşğaldan azad edilən torpaqlarımızda aparılan sürətli abadlıq quruculuq işlərindən sonra sakinlər öz atababa yurtlarına köçürülür. Yaxın vaxtlarda Xocalıların da vətən həsrətinə son qoyulacaq. İlk mərhələdə rayona 50 ailənin köçürüləcəyi deyilir. Yaxın günlərdə Xocalıya 50 ailənin köçürülməsi planlaşdırılır. Bundan da Xocalıların vətən həsrətinə, istirabına son qoyulacaq. Xocalı şəhəri yenidən qurulur. Burada müasir infrastruktur qurulur, daimi məskunlaşma və davamlı iqtisadi reinteqrasiya üçün lazımi şərait yaradılır. Xocalı sakinləri 32 il bundan öncə öz doğma yurt yuvalarından, ev eşiklərindən faciəvi şəkildə qovulmuşdular. Bugün Xocalı yenidən öz sakinlərini qarşılamağa hazırlaşır. Şəhərdə bax belə, bütün müasir standartlara cavab verən mənzillər tikilir və demək olar ki, mənzillərdə son tamamlama işləri görülür. Amerika Birləşmiş Ştatları deyəsən 60-cı illərdə soyuq müharibədə olduğu kimi silahlanma yarışına girib. Rəsmi Vaşinqton xüsusən NATO vasitəsilə Rusiyanın sərhədlərində güclənməyə, mümkün müharibə ehtimalı yaranacağı təqdirdə hazır vəziyyətdə olmağa can atır. Lakin burada super gücün ölkələrin ərazisində nüvə başlıqları yerləşdirməsi kimi mənfi tendensiyalar müşahidə edilir. Maraqlıdır, Ukraynada da eyni halın şahidi ola bilərikmi? Prezident ofisinin müşaviri Mikhail Podolyak mövzu ilə bağlı danışıb. İzləyək. Şərqi Avropada gedən müharibə fonunda İsveç və Polşa ərazilərində Amerika Birləşmiş Ştatları nüvə başlıqlarının yerləşdirilməsi bölgədə silahlanmanın yeni dalğasını yaradıb. Bu iki ölkənin ardınca ərazisində geniş miqyaslı müharibə gedən Ukraynanın da bu karvana qoşulub-qoşulmayacağı müzakirə mövzusudur. Xüsusilə Rusiyanın taktiki nüvə təlimləri və Belarusda nüvə başlıqlarının yerləşdirilməsindən sonra Ukraynada da Amerika Birləşmiş Ştatları nüvə silahlarının yerləşdirilməsi məsələsi İctimaiyyətin diqqət mərkəzindədir. Burada nüvə silahlarından danışmağa gərək yoxdur. Hücumları effektiv şəkildə dəf etmək üçün yetəri sayda adi silah əldə etmək imkanından danışmalıyıq. Çünki hələ də silahların sayı ilə bağlı problemlərimiz var. İstərdik ki, daha çox adi silahımız olsun. Mənə elə gəlir ki, Rusiya prinsipcə artıq nüvə silahının yayılmaması haqqında müqaviləni pozub. Taktiki nüvə silahlarının, nüvə başlıqlarının bir hissəsi Belarusa köçürülüb. Amma bunu etmək hüquqları yox idi. Bundan əlavə unutmayaq ki, Rusiya hazırda Zaporoji vilayətindəki nüvə stansiyasından qlobal şantajın əsas elementlərindən biri kimi istifadə edir. Yəni, başa düşmək lazımdır ki, burada məsələ nüvə silahının yerləşdirilib-yerləşdirməməsi deyil, Rusiyanın bütün bu pozulmuş beynəlxalq müqavilələrə görə cavab verməsidir. Qeyd edək ki, son vaxtlar hərbi ekspertlər Ukraynada gedən müharibənin yeni dalğası fonunda taktiki nüvə silahından istifadə ehtimalının artması ilə bağlı həyəcan təbili çalırlar. Qanunvericiliyin tələbinə uyğun olaraq noyabrın 3-ü parlament seçkiləri keçirilməlidir. Bəs bu dəfə hansı deputatlar Milli Məclisdə təmsil olunmaq istəyir? Kimlər növbəti dəfə namizədliyini irəli sürəcək? Deputatlar arasında sorğu keçirmişik. İzləyək. Parlament seçkilərinə namizədliyinizi verəcəksiniz? Belə bir fikrim var. Əgər qeyri-adi hadisə baş verməsə, bu seçkilərdə iştirak etmək niyyətindəyəm.
parlament seçkilərində seçiləcəyinizə əminsiniz? Bunu seçilə bilər. Mən əgər əmin olmasam namizətliyimi niyə verməliyəm ki? Deməli, bu əminlik var ki, mən namizətliyimi irəli sürürəm. Lakin son söz təbii ki, seçkilərindir. Partiyamız məsləhət bilsə, hansı sahədə məsləhət bilsə, mən orada iştirak edəcəm. Seçiləcəyinizə əminsiniz? Yox, bu elə sualdır ki... Bunu biz bilmirik hələ ki, onu partiyamız həll edəcək. Bu barədə məncə danışmaq tezdir. Tam qərar verməmişim. Bu bitsin, seçkilər olanda onda qərarımızı verərik. Seçiləcəyinizə əminsiniz? O əminlik seçicilərdədir, məndə deyil. Mən çalışaram ki, seçicilərin məmnun edib və onların səsini alıb yenidən parlamentdə iştirak edib. İçimdə bir əminlik var, amma son söz əlbəttə xalq deyəcək. Dəqiq tək zaman müəyyənləşmir, amma söz bununla bağlı qərar verildikdən sonra həmin dövrdəki şəraitə uyğun olaraq qərar verməyi düşünürəm. Əgər irəli sürülsə namizədliyiniz, seçiləcəksiniz? Gəlin, bu əgər olarsa, baş verərsə onlara, ona münasibət bildirmək, o düzgün də deyil hesab edirəm ki. Namizədliyinizi verəcəksiniz? Əlbəttə verəcəyəm. Hələ elan olunsun, sonra biləcək. İmkanınız olsa bir onlardan soruşun, yəni hörmətli seçicilərimizdən məqbul hesab edirlərmi, səs verəcəklərmi? Şübhəsiz ki, seçki bir demokratiya hadisəsidir hər şeydən öncə. Demək olar ki, şəxsən tanıyıram və onlara inanıram, bilirəm ki, mənə səs verərlər. Səmimi şəkildə deyim ki, hələ o barədə düşünməmişəm, o qədər iş var ki, buna vaxt yoxdur. Belə də isə nə cür fəaliyyət göstərmək, qoy seçicilərim desinlər. Ona hələ qəti qərar verməmişəm, qəti qərar verəndən sonra deyərəm. Şəmkirdə qohumlar arasında yaranan mübahisə cinayətlə bitib. Hadisə rayonun Ağlabaşlı kəndi ərazisində qeydə alınıb. Yeznə qayın arasındakı silahlı insidentə səbəb təsərrüfat heyvanlarının həyətyanı sahəyə girməsi olub. Şəmkirin Ağlabaşlı kəndində güllələnmə hadisəsi baş verib. 46 yaşlı kənd sakini Mais Ələkbərovla Yeznəsi Naib Həsənov arasındakı mübahisə qızışaraq qanlı insidentə çevrilib. Məlumata görə qanla bitən davaya adi məişət mübahisəsi səbəb olub. Belə ki, Naib Həsənova məxsus təsərrüfat heyvanları Mais Ələkbərovun həyətyanı sahəsinə daxil olub. Bu zaman tərəflər arasında dava başlayıb. Nəticədə Naib Həsənov özünə məxsus ov tüfəngi ilə Mais Ələkbərova atəş açıb. Biri əm qızının yoldaşıdır, biri də əm oğludur. Belə də nə rəzunxar yox idi, bir-birinə geliş-gəlişlər də var idi, nə ki, dalaşma səhərim var. Başı ilə öz-özündən küsürdülər, amma yerdə qayın dalaşmırlar. 22.05-24-cü il tarixdə səhər saatlarında 11.30 radələrində Gəncə Şərəbbaz Səhət Xəstəxanasına təcili yardım ilə 78-ci il təvəllüdlü xəstə gətirilmişdir. Xəstənin diaqnozu deməsinə görə odlu silahdan öz yeznəsi tərəfindən atəş açılmışdır. Xəstənin sol əlində bir neçə yerində qırma yaraları vardı. Xəstəyə ilk tibbi yardım olaraq yardım göstərdi, yarası təmizləndi və xəstə şöbəyə qaldırıldı. Hal-hazırda xəstə stasionar şəraitdə müalicəsi davam edir. Silahlı insidentlə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən də məlumat əldə etdik. Hadisə ilə bağlı Şəmkir rayon polis şöbəsinin əməkdaşları həmin ünvana gələrək müvafiq tədbirlər həyata keçirib. Araşdırmalar zamanı cinayəti törətməkdə şübhəli bilinən rayon sakini Naib Həsənov müəyyən olunub. O, özünün müvafiq sənədləri olan o silahı ilə birlikdə saxlanılaraq intiqa təhvil verilib. Qeyd eləyək ki, araşdırmalar davam etdirilir. Bakı Abadlıq Xidmətinin heç də bütün tərəfdaşları təmiz iş görmür. Onlardan biri təmir tikinti şirkəti işçilərinin bir qismini neçə vaxtı ki, çörəksiz qoyub. Əmək haqlarını aylarla ala bilmirlər. Ən pisi isə odur ki, haqqını tələb edənlərə hədə qorxu gəlməkdən də çəkinmirlər. Deyirlər ki, şikayət etsəniz sizi tutturacaq. Getdim, o gün çağırdılar mənə ofisə, dedilər, gəl pulu verək. Getdim, mənə üstümə qışqırdı, bağırdı, Azər adlı müdür. Dedi ki, get hara istəyirsən, şikayəti bildir, biz sizə pul verməyəcəyik. 3 ay ki, maaş almıram, 1450 manat alacağım var. Mən axşam evdə uşaq zəng eləyib, deyir ki, ata, mən əqqam cırılıb, mənə əqqab al. Mən o pul tapıb göndərəmədim ki, get özü əqqab al. Söhbət Bakı Abadlıq Xidməti ilə əməkdaşlıq eləyən təmir tikinti şirkətindən gedir. Şikayətçilər bildirir ki, aylardır işləməklərinə baxmayaraq, əmək haqlarını ala bilmirlər. Artıq 4 aydır ki, maaşlarımız verilmir.
Biz onların şikayetimizi de bildirəndə maaşla bağlı bizə hədəq oxuyaları deyirlər, sizi tutturacağım, belə eləyəcəm, yəni protokol yazacağım adınıza. İşçilərin də sayı çoxdur, 6-7 işçidən azı. Sadəcə hamı qorxur, biri çəkinir. Bizə ancaq onu bildirirlər ki, maaş olanda xəbər olacaq, abadlıq köçürmələr eləmir. Amma hal-hazırda işləyirsiniz də? Yəni işə gəyib gəlirik, sadəcə maaş yoxdur. 4 aydır ki, 50 manat, 30 manat, 20 manat belə boyun olmur. Biz onlara deyirik ki, bizə köçürmələri tam eləyin ki, biz də işimizi bilək. Yəni işdən çıxardırlar, çıxartsınlar, amma bizim heç olmasa alacağımız məbləği versinlər bizə. Məsələni aydınlaşdırmaq üçün Bakı Abadlıq Xidməti ilə əlaqə saxladıq. Bildiyiniz kimi, Bakı Abadlıq Xidmətinin inşaat, yenidən qurma, bərpada fəaliyyət çevrəsi genişdir. Sözü gedən şirkət də müqavilə üzrə Bakı Abadlıq Xidmətinin əməkdaşlıq etdiyi şirkətlər sırasındadır. Təbii ki, müqavilələrdə sifariş və öhdəliklər ciddi tənzimlənir. Qeyd etdiyimiz şirkətlə Bakı Abadlıq Xidməti arasında bağlanmış müqavilədə hüquqi baxımdan heç bir problem yoxdur. Özəl şirkətdə əmək haqlarının ləngiməsi isə artıq həmin şirkətin daxili problemi sayılır. Sözgedən şirkətdən verilən şifahi açıqlamada isə işçilərin iddiaları təkzib edildi. Bildirildi ki, əmək haqları cəmi 4 gün gecikdirilib. Maaşların həftə sonu veriləcəyi deyildi. Ümid edək ki, verilən vəd tezliklə yerinə yetirilər. Unun qiymətinin bahalaşması ilə bağlı məlumatlar yayılıb. Xəbərə görə 50 kiloqramlıq unun qiyməti 25 manatdan 28 manata qalxıb. Bəs bu bahalaşmaya səbəb nədir? Ümumiyyətlə, yayılan məlumatlar nə dərəcədə realdır? Və bu çörəyin qiymətinə təsir edəcəkmi? Əməkdaşlarımız araşdırıb. İzləyək. Aprel ayında 50 kiloqramı 25 manat 5 qəpiyə satılan unun qiyməti 28 manata qədər artıb. Bu qiymət dəyişikliyinin səbəbi olaraq məhsulun azlığı göstərilir. Bahalaşmaya səbəb sizcə nə ola bilər? Bunun bir neçə səbəbi ola bilər. Rusiyadan gələn mallardır. Əsasən un Rusiyadan ixal olunur. Bir də məsələn un var ki, Gəncədən gəlir bura. O Gəncədən gəldiyinə görə burada yol pulu üstünə gəlir. Ona görə də Bakı şəhərində istehsal olunan unlardan qiyməti təbii ki, fərqlənir. İl yarımından qabaq təxminən 40 manat civarına gəlib çatmış unun qiyməti. Hal-hazırda normaldır. Bir həftənin ərzində 50 qəpik bir, 40 qəpik bir, 1-2 madıcan fərq edirdi. Bunun qiymətində qalxma müşahidə olunur. May ayında ümumiyyətcə qalxma müşahidə olundu. Əvvəllər əgər 26 manat 95 qəpik idisə, indi hal-hazırda 2 manat qalxaraq qiymət dəyişib. Böyük fərqdir fərq olmağına, amma nə ilə əlaqədardır biz dəqiq bilmirik. Unun qiyməti dəyişilməz olaraq qalır. Ağ un 31 manat, qara un 35 manatdır kisəsi. Çörəyin qiymətində də dəyişiklik yoxdur. Bəs qiymət artımı gözlənilir, bununla bağlı nəsə deyiblər sizə? Yox, hələ ki belə bir məlumat verilməyib bizə. Biz alırıq və satışında özümüz tənzim edirik. Neçə ucuz gəlsə ucuz satırıq, baha gəlsə baha. Bəs bu bahalaşma çörək və digər un məhsullarının qiymətinə də təsir göstərəcəkmi? İqtisadçı ekspertlərin sözlərinə görə, unun qiyməti ixal etdiyimiz ölkələrdə buğdanın qiymətinin bahalaşmasına görə yaşanır. Azərbaycanda istehsal olunan buğdanın keyfiyyəti və həcmi çörək istehsalında, o cümlədən də un istehsalında xaricdən ixaldan asıllığı yuxarı səviyyədə saxlanılmasına zərurət yaradır. Bu isə nəticə etibarilə ixal etdiyimiz ölkələrdə buğdanın qiymətində olan dalğalanmaları bir neçə ay, bəzən 5 ay sonra ölkəmizdə özünü biruzə verməsinə gətirib çıxardır. Yəni Azərbaycanın Rusiya və Qazaxıstanın asılılığı bu ölkələrdə bir müddət əvvəl buğdanın qiymətində olan artıb, nəticə itibarilə özünü onun qiymətində də bu gün göstərir. Un məhsullarında müəyyən qədər artımlar olacaqdır, amma çörəyi bundan mən istisna hal kimi qeyd etmək istərdim. Ona görə ki, çörəyin qiyməti dövlət tərəfindən tənzimlənir. Müəyyən hallarda isə sahibkarlar bunu məhz çörəyin çəkisinin aşağı salınması ilə kompensasiya edirlər. Hazırki qiymətin bundan sonra aşağı düşüb-düşməyəcəyi isə sual altındadır. Araşdırmamızın nəticəsi olaraq bunun real görünmədiyini deyə bilərik. Belə
Elə hörmətli tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Citynet 18-ci, Connectivity 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır, axtarış vermə ilə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.